Bir gözel, bir sevimli oğul böyüttü ana. O bəd, uğursuz günü, ərinin öldüyünü bildirmədi heç ona. Kədəri dalğa-dalğa, doldusa da ürəyə. Lakin nə saç yolaraq verdi əsən küləyə, nə şivən etdi ana. Ürəyində ağlayıb, gülmək öyrətdi ona. Dözərək davanın da, dərdinə, bəlasına, öz boğazından kəsib, yedirdi balasına. Bir oğul böyütdü ki, gür, çatmaqaş, gensinə. Bir oğul böyütdü ki, oğul deyirəm sənə. Atdını atdan salıb küləklərlə ötüşür. Baxışından qızların ürəyinə od düşür. Bir oğul böyütdü ki, oğul məktəb bitirdi. Oğul instituta qızıl medalla girdi. Ana fikirləşdi ki, gör neçə aya getdi. Ana yuxularında tez-tez Bakıya getdi. Ana məktub yazdı ki, yanıltma gümanımı. Pul nədir? Pul deyirsən, göndərərəm canımı. Nə zaman ki, oğlunun getdiyi 4 il oldu, məktubları kəsildi. Gəlmədi tətil oldu. Ananı fikir aldı. Ananın əsdi dizi. Ana müqəssir etdi tramvayı, dənizi. O yenə dözdü, durdu. Oyulmadı saçını. Səslədi qonşuları, əsmər, çiçək bacını. Yenə də azalmadı, ürəkdən bala dərdi. Onlar oğul vermədi. Onlar təsəlli verdi. Məktub, məktub dalınca axdı, Bakıya axdı. Ana da məktubların dalınca baxdı, baxdı. Məktublarsa Bakını dolandı, gəzdi, gəldi. Məktublar əzi üzük, məktublar bezdi gəldi. Ana yenə də baxdı gah dolama yollara, gah da oğul boyuna həsrət qalan qollara. Ana oğul böyütdü gür, çatma qaş, gensinə. Ana oğul böyütdü, özgəyə qismət oldu. Ana fikirləşdi ki, neynəmişəm mən sənə? Bu nə oğulluq oldu? Bu nə məhəbbət oldu? Oğul böyütdümü o, büzmə dodaq bir qıza? Oğul böyütdümü o, min işvəyə, min naza? Ana bilseydi əgər, böyütməzdi oğlunu. Yox, bunu yandım dedim. Yenə atmazdı onu. Bir gözəl, bir sevimli oğul böyütdü ana. Ürəyində ağlayıb, gülmək öyrətdi ona. Oğul, oğul, nədir etdiyim bəs bu haqqı say üçün? Qaytar onun ömrünə neçə gecə, neçə gün. Qaytar onun saçının qaralığını geri. Qaytar o dilindəki şirin-şirin sözləri. O sözü, o söhbəti, gülüşü anam verib ana dodaqlarından bala dodaqlarına. İndi ondan gen gəzən oğul, ayaqlarına yerişi anam verib. Qaytarsan o sözləri, sözsüz bir lal olarsan. Qaytarsan o yerişi, yerindəcə qalarsan. Qaytarsan o gülüşü, hırıldamazsan daha. Qaytar, qaytar onları. Qaytar, qoyma sabaha. Sən ki, dərd verdin oğul, sənə gülüş verənə. Oğul demərəm sənə. Deyirəm ki,
Deyirəm ki, o boyu, buxunu qaytar geri. Deyirəm ki, varını, yoxunu qaytar geri. Qaytar onun borcunu. Gülüşünü, adını, sözünü qaytar geri. Qaytar ana borcunu. O borc sənin özünsən. Özünü qaytar geri. Özünü qaytar geri.